tövsiyeylə tövsif edilməyibdi və onunla müəyyən edilməyibdi. Ona görə bu tamamilə böhtan xarakteri daşıyır. Bu sadəcə olaraq deməli işə yalançı hüquqi don geyindirmək xarakteri daşıyır. Orada hər hansı bir küçə yürüyüşü olmayıbdı, miting olmayıbdı və buna çağırışlar da olmayıbdı və haçandan Azərbaycan ictimai siyasi təşkilatları, vətəndaşları deməli şəhid məzarların hökumətin icazəsi ilə ziyarət edəcək. Belə bir şey ola bilməz, bu milli və mənəvi bir məsələdir. Ancaq mənəviyyatdan məhrum olan antimilli bir hakimiyyət bu qaydaları tətbiq edə bilər. Ayrı kimi sual var. Arxadan kimsə bəyatda sual edir. Kim qorxunun gözünü qovurdu? Bununla bağlı hər hansı bir qorxunun gözünü qovurdu. Bu qəbiliyyətiniz var mı? Bu birinci sualım. İkinci sualım. Artıq bir sütka yaxın vaxt keçir. Milli Şuranın, belə deyək, rəhbərliyi olaraq sizlərlə diplomatik korpusdan, səfirliklərdən əlaqə saxlayan olubmu? Mən dünən axşam 12-yə yaxın azad olmuşam, doğrusu ondan sonra mənimlə hər hansı bir əlaqədə olan diplomatik nümayəndəliklər olmayıb, amma mən azadlığa buraxılandan sonra özüm gördüm ki, beynəlxalq mətbuat səhifələrində, məsələn, New York Times kimi, Reuters kimi, nüfuzlu beynəlxalq deməli mətbuat orqanlarında bizim həbsimizlə bağlı məlumatlar gedib və orada Azərbaycan hakimiyyətinin repressiv siyasəti tənqid olunubdur. Mənə məlumat verdilər Amerika səfirliyinin deməli bu addımları barədə, yəni nə isə etməsi barədə mənə məlumat verdilər, amma mən yetərli dərəcədə məlumata malik deyiləm. Dünən səfirliyin nümayəndəsi olub orada, olmayıb, kimlə görüşüb, görüşməyib, bu barədə məlumatlı deyiləm. Amma bütün hallarda belə bir məlumat getmişdi ki, onlar olublar orada və kimlər mənsə görüşüblər. Amma bunun nə qədər həqiqətə uyğun olduğu mən deyə təsdiq edə bilmərəm. O məsələni mən öz vəkilimlə müzakirə edəcəyim və ona uyğun hərəkət edəcəyim. Sual bilməkdən, buyurun. Hörmətli Təbim bəy, bu sual bu getirir çox vacibdir, ona görə daha bəyinsədə mən vəzifə eləmək istəyirəm. Yəni, birinci dəqiqləşdirmə aparım ki, orada ona görə bir nəfər vardır ki, onun işləməni artıq azad olur, cərbə olsun, azad olur. Təbim bəy, Təbim bəy, Fətah Körməsindən və Ruslan Qurbanlı artıq azadlıqlar, ona görə olur bir nəfər vardır. Bunlar dünənki məlumatı əsasən yəqin ki, sual belədir. Deməli, dünən həqiqətən də orada olan insanların şahidi bizi sabahın 10 polisləri göndərdilər belə mədəniyyət üçün elmə akademiyası istiqamətindən. Bəli. Müdafiə Nazirliyinin qabağına çatanda qabağımızı bir noturda kəsdi. Belə məlum oldu ki, yasama uyub polisləri öz zonalarına bıraxmaq istəmişlər. Bunların arasında da münaqişə yarandı. Yəni biz hamımızın şahidiyiz. Bunlar suçlular da tutuldu. Mən orada ifadəmdə də yazdım. Orada bir mayor, səmoya tərəfdən, o tərəfdə bir kapsar idi. Bunlar da bunları araşdırdılar. İndi, belə bir sual da olur. Mən bunu soruşuram, çünki şuranın rəhbərliyindən. Bu, əvvəldən də hazırlanmış aksiyaya oxşamır mı? Əvvəldən də hazırlanmış təqribata oxşamır mı? Polis, polis tərəfdən. Qabaqdan yaşama o qabağımız. Sol tərəf zabuq, sağ tərəfə də getməyə yer yox. Şübhəsiz ki, bu qabaqcadan hazırlanmış, ümumiyyətlə dünənki hadisə ilə bağlı məsələlər qabaqcadan hazırlanmış bir təqribat idi. Şəhidlər xiyabanının ziyarətinə mani olmaq təqribatdan başqa bir şeydir. Dövlət səviyyəsində hazırlanmış təqribat idi və o polislər arasında münaqişədə həmin təxribatın tərkib hissəsi ola bilər. Amma mən bu barədə sadəcə olaraq yetərli məlumata malik deyiləm. Ona görə ətraflı məlumat verə bilmərəm. Bəli. Ayrı kimi sual var? Buyurun. Gezinlə Əli bəyin azadlığına buraxılmalı nədən başlamalı və nə Birinci, mən o barədə məlumat verdim. Birinci, deməli, məhkəmənin vaxtı dəqiqləşən kimi biz orada imkan daxilində
kimin imkanı varsa, kimin vaxtı əl verirsə, orada məhkəmənin qabağında iştirak etmək bir dəstək aksiyasıdır. Kimin imkanı olsa iştirak edəsə biz təşəkkür edəyərik və biz özümüz də orada olacaq. İkinci, mən elan elədim ki, Əli Kərimlini azad et kampaniyası başlanılır və bu kampaniyada hər kəsin özünün, öz dostlarını cəlb eləməsi, öz tanışlarını cəlb eləməsi, əqidədaşlarını cəlb eləməsi yaxşı olardı və bizim digər hüquq müdafiə deməli işinin koordinasiya olunması nəzərdə tutulur. Bizim bütün digər prosedur addımlarımız məhkəmənin qərarına uyğun olacaq. İndi biz biraz, məsələn, biz bir qərar verərik, məhkəmə fərqli qərar qəbul edər və bunlar bir-biri ilə uyğun gəlməz. Ona görə də bütün hallarda biz məhkəmənin qərarını gözləməyə məcburuq və digər tədbirlərimiz də ona uyğun olaraq müəyyən edib cəmiyyəti məlumatlandıracaq. Ayrı kimi sual var? Çox təşəkkür edirəm. Ben halk cephesi partisi rehberliği yaptım. Teşekkür ediyorum. Olmuşlar hakkında cemiyeti meramlandırmak şayet kadar muhteşem çok büyük hadisedir. Ve bu hadisede doğru olan her bir adamı, her adama teşekkür ederim. Bugün cemiyeti en çok maraklandıran suallardan biri, hakimiyet bu hareketinle nedir? Ve niye, hansı sebepten bu hadiseler bu dövre tesadüf eder? Çünkü dünen baş veren hadiseler öz mahiyyəti itibarilə həm hüquqa, qanunlara zidd olmaqla, eyni zamanda insanlığa, insan ləyaqətinə və insan mənəviyyatına indirilmiş çox güclü bir zərbədir. Çünki şəhidləri ziyarət etmək, onların qəbri üzərində ruhlarını yada salmaq, onların ruhlarına dua oxumaqdan müqəddəs heç bir şey ola bilməz. Bugün 30 il bundan əvvəl o meydanə çıxıb müstəqillik, Azərbaycanın ərazi bütövlüyünü təmin edilməsi uğrunda mübarizə qoşulan adamların 10 minlərlə nümayəndələri bugün şəhiddirlər və onların yad edilməsi bizim insanlıq, vətəndaşlıq oldu. Və niyə bu hadisələr məhz indi baş verdi və hakimiyyət bununla nə demək? Hakimiyyət təşviş içində. Çünki hakimiyyətin gücünü müəyyən edən faktorların hər biri bugün bu rejimin əleyhinə işləyir. Xalqla münasibətlər olduqca kəskindir. Konflikt hər gün dərinləşməkdədir. Faktiki olaraq hakimiyyət bu xalqa, xalq da bu hakimiyyətə nifrət edir. İkincisi, bütün dünya səviyyəsində, beynəlxalq aləmdə bu rejimin lobbiçiliyini eləyən qruplar, şəxslər, təşkilatlar bugün bunların tənqidçilərinə, iddiamçılarına çevir. Elə bir gün olmur ki, bu hakimiyyətin görünməmiş naqislikləri haqqında dünyanın ayrı-ayrı yerlərində məlumatlar yaymasınlar, yeni-yeni faktlar aşkara çıxarmasınlar. İkinci çox vacib məsələ ondan ibarətdir ki, artıq hakimiyyətin monolitliyi tamamilə pozulur. Hakimiyyət bugün faktiki olaraq ayrı-ayrı klanlara bölünür və bu klanlar arasında ölüm-dirim mübarizəsi gedir və bu mübarizə iki müstəvir özünü xüsusilə əyani şəkildə göstərir. Birincisi, daha çox mənimsəmək uğrunda bir-birindən vuruşurlar.
İkincisi isə özlərini müdafiə eləmək üçün bir-birini məhv eləməyə hazırdır. Belə bir şəraitdə hakimiyyətin anladığı budur ki, Azərbaycan müxalifətini tamamilə sıradan çıxarmasa, bu proseslər çox pis nəticələr verəcək. Və bugün Əli bəyin və bir qrup Xalq Cəbhəsi üzvlərinin həbs olunmasına təkcə bir partiya münasibət kontekstindən yanaşmaq böyük səhvdir. Məqsəd Azərbaycanda müxalifət ruhunu, müxalifət ideyasını və müxalifətçilik ideyasını reallaşdırmağa çalışan bir partiyanı sıradan çıxarmaq olmalıdır ki, Azərbaycanın dünyanın ən despotik rejimlərindən birinə çevrilir. Bununla əlaqədar olaraq, təsdiqən və bu hadisələrin məqsəd bizi qorxutmaq Azərbaycan xalqı artıq bizim zorakılıqlarının biz bundan sonra da eyni heç bir panika, heç bir geyir ayda sosial olaraq uygulamak istəyirəm. Hakimiyyətin bir məqsədidir. Bizi bu tür addımlarınla zorakılığa, radikalizmə istiqamətləndirmək. Bu istiqamətdə də heç bir uğran ayrılmaya qalan partiya yalnız geyir zorakı siyasi mübarizə kullanılan fəaliyyətini davam etdirir. Partiyanın qərarından kənar hər hansı çox sağ olun Nurəddin müəllim. Bu istiqamətdə Milli Şura olaraq biz Azərbaycan Xalq Cəbhəsi partiyasına bütün mümkün deməli yardımları göstərəcəyik və partiyanın müəyyən rəhbərliyinin müəyyən etdiyi qərarların yerinə yetirilməsində onlara dəstək verəcəyik. Və bu günləri Əli bəy hazır edir. Buyurun siz. Buyurun. Salam, hər vaxtınız xeyir. Əli bəy tutulmaq, burada bizim iki yolumuz var. Yəni Azərbaycan Xalq Cəbhəsi partiyasının burada bəyanat toxundu, biz tamamilə bir partiya kimi, mən bir fərd kimi ona qoşulub, iki yolumuz var. Ya biz Əli bəyi azad edirik, ya biz hamımız Əli bəyin yanına gedirik. Bu Azərbaycan siyasi partiyasının uzun müddət həbsdə olmuş adam kimi də Əli bəyin mənim üzərində haqqı var. Bayaq Cəmil müəllimə bir sual verildi ki, Əli bəyin azadlığına çıxmağına nədən başlayaq? Mən elə bildim bu iclas başlayanda çoxlu polis var. Cəmil müəllim polisi də dəvət eləyəcək ki, bizim həyatımız şəffafdır, gəlin qulaq asın, görün nə deyir. Gəlin hamımız qalxaq ayaq üstə, bizi dinləyirlər, yazırlar, qışqırar, Əli bəyə azadlıq. Əli bəyə azadlıq. Əli bəyə azadlıq. Əli bəyə azadlıq. Zəhmət çəkib gəlmişsiniz və icazə verin, biz burada koordinasiya mərkəzinin üzvləri var, onlar da çıxış eləmək istəyirlər. Sual ver. Milliyyət Hərəkət Partiyasının başqanı. Yəni, Əli bəy bizim dostumuzdur, qardaşımızdır və bu millət, bu dövlətin boynunda haqqı var. Ya şimdi İskender Bey dedi ve ben dedi. Bu təkcə AXCP-nin veya Milli Şuranın problemi değil. Bu bütün partiyaların, muhalifət düşərgəsinin problemi.
Bu baskı təkcə Əli bəyə və ya Milli Şura deyil. Bu baskı bütövlükdə Azərbaycan xalqına. Ona görə biz mən deyirəm. Əli bəyin azadlığı üçün təcrüb surətdə müdafiə komitəsi yaradılmalıdır və konkret qəti addımlar atılmalıdır. Məhkəmə ilə, nə bilim, şuarla irəli sürməklə Əli bəy azadlığının biz o istiqamətdə azad olunmasında heç kim lazım. 2 ay həbs olunacaq, sonra da 2 il də biləcəklər, 5 il yapılacaq. Mən deyirəm Cəmil bəy, təcrüb surətdə aksiyalar elan olunmalıdır və Səndər bəy demişəm. Ya Əli bəy oradan azad edilməlidir. Ya biz hamımız getmişməliyik o. Ayrı yol yoxdur. Biz bu istiqamətdə müzakirələr aparırıq və qəbul elədiyimiz qərarlar barədə biz gərək deməli bu məhkəmənin nəticələrini gözləyək və ona uyğun adekvat qərarlar qəbul edək. İndi kimin imkanı varsa bu günləri məhkəmənin qabağına gələn hər kəsə biz təşəkkür edirik. Bu sosial şəbəkədə çağırış olacaq. Nə qədər ki, bu diktatura rejimi var. Oldu. Oldu. Çox təşəkkür edirəm hər kəsə. Minnətdarım iştirakınıza görə çox sağ olun. Sağ olun.